Bununla bağlı bilirsiniz ki, Azərbaycanın müvafiq qurumları, Xarici İşlər Nazirliyi çox aktiv işləyirlər, həm Deli ilə işləyirlər, həm də ki, təbii ki, Gürcüstanla da işləyirlər bu istiqamətdə və Gürcüstanın da bu nətəcə silahı Gürcüstandan gətirilməsi marşrutunu da ona görə ortaya atıblar ki, Azərbaycanla Gürcüstan arasında müəyyən bir narazıçılıqlar olsun və artıq Gürcüstan burada müəyyən bir belə deyək, buna çox da yəni yanaşması bundan bağlı artıq bəllidir. Və bugün mən deyərdim ki, o marşrutlar əlbəttə digər marşrutlar da ola biləcəksə, bu hamısı Azərbaycanın yəni nəzarəti deyəndə müşahidə edir o marşrutları və o marşrutlar hansı ölkələrdən gəlirsə, təbii ki, o ölkələrdən nə də lazım olan işlər aparılır. Ancaq ki, bu bazardır, başa düşürsünüz, bu bazar, yəni silah bazarı bugün dünyada elə bir geniş şəkil alıb ki, və buna artıq kommersiya belə deyək ki, yönündən baxırlar. Siyasi və yaxud digər nətər deyərlər, bucaqdan baxılmır. Ona görə də bugün diplomatiya sahəsində hansıdırsa konkret addımlar atmaq bu məsələ ilə bağlı çətindir. O ki, qaldı, Azərbaycan əgər hər hansı bir silah Ermənistana daxil olan Azərbaycana təhlükə yarada biləcək şəkildə olacaqsa, siz bilirsiniz ki, beynəlxalq normalarda çərçivəsində biz onları Ermənistana daxil olduqda legitiv hədəf kimi görə bilərik və qərar qəbul edə bilərik. Hətta beynəlxalq normalar və yanaşmalar icazə verir ki, təhlükə ola biləcək ölkənin üçüncü ölkədə də müəyyən bir addımlar atsın. Bu beynəlxalq belə deyək, yanaşmalar imkan verir, ancaq ki, Azərbaycan bilirsiniz ki, bütün bunları soyuq başla, səbirlə yanaşır və hələ ki, Azərbaycana hansısa təhlükə haqqında danışmaq tezdir və bugün bütün belə deyək, statistikada bütün ekspertlər, beynəlxalq ekspertlər də bugün Azərbaycana Ermənistanın nəcə edə biləcək haqqında deyəndə, yəni bunu şübhə altında alırlar. Ancaq ki, təxribat törədərək bu regionda vəziyyəti gərginləşdirmək və o vəziyyəti gərginləşdirərkən beynəlxalq institutların aktivləşməsi və burada başqa məqsədlərə nail olması üçün məhz Ermənistan-Azərbaycan faktorunu istifadə edə bilərlər. Bu istisna edir.